Kamuz benim. Bina gedilen bir de yol böyüğündür, pul su kiçiği. Gel beyimiz, siz çok sevilen adamlardan biridir. Ben her zaman senelerden çıkmamın ne var onu yazarım, siz okuyuram. En çok sevdiği şairlerden, masir edebiyatımızın parlak nümayendesi, öz eserleri, edebiyatımızı yeni üslup, yeni düşünce getiren, çık kapıya ölüm küsüp gitmesin, sentimental yağış, edek biz olmayan yere, felsefi şehirler, müellifi Ramiz Rövşen, burada şehir parçası yazmışsın, peki bunun ihtiyacı yok demeye, özü peki tebrik eylesin. Oğlum sen tebrik edeyim, hoşbaht ol, hoşbaht ol. O gün seninle bir söhbet eledik. Çok hoşum geldi. Çok bir evvela bir işine baktım. Orada bir güzel ressam gördüm. Sonra özüyle söhbet eledim. Çok böyle yani benim alemimde inancılı, inanlı, meslek her şey yerinde olan böyle bir cavan aramızı gördüm ve çok terbiyeli, ahlaklı bir cavan gördüm. Bizde biraz bazı şeyler, değerler çaşıp yerini. Ben sana bir daha derim. Terbiyeli olmak, ahlaklı olmak, korkak olmak demek değil. Ve hayasız olmak, cesaretli olmak demek değil. Bunlar ayrı ayrı şeyler. Ve bizim, sana diyeyim ki buraya geldim, uşaklığım yadıma düştü. Öz toyumda dahil olmakla bir xeyli toylar. Ben bu çadır toyunu görende hamısı yadıma düştü. Ve buna göre de sana teşekkür ederim. Sen güzel ressamsan, güzel işlerin var. Onlara da bakacağız, hele çok işlerine bakacağız. Ama sana diyeyim ki, senin çektiğin şekiller hamısı öz yerinde. Ama bugünkü aile kurursan, aile de insanın şeklidir. Mene geldi ki, kişinin elə en sevimli şekli onun ailesidir. Ailesidir. Aile, kişinin kimliğini gösterendir. Onun ailesi, onun kurduğu ev, ocak. Bilirsiniz bu evlenmek, bayağı seslendi, şehirde de gitti. Her dilde evlenmek demirler ona. Mesela ustalar jenisse deyir, başka şeyler de var. Yani ev sahibi olmak, ocak sahibi olmak, yeni bir ocağı, evi kurmak. Bizde buradan gelir, buradan gelir bizde evlenmek. Ben meyle bileyim ki sen bugün bir hancan kişinin oğlu, bir olabilir ki bu hayatta, lafa, ama sen artık bir ocağın içinden başka bir ocakta kurursan, tezde bir ocak kurursan, senin bu kurduğun ocak mübarek olsun. Ben seni tebrik ederim bu ocak. Ben öyle bildim ki senin ailen güzel olacak. Bizde biraz zarafat olsa da herden ben deyirəm. Bizde bir meşhur söz var. Deyirler ki İngilizler de İngilizler deyir arvadının nökəridir. Almanlar arvadının ağasıdır. Fransızlar arvadının dostudur. İspanlar arvadının cəlladıdır. İtalyanlar arvadının keşikçisidir deyirler. Deyirler mesela Azerbaycan nedir? Ben deyirəm Azerbaycan'da hamısı bir yerde var. Hamısı bir yerde var ama bizde güzel bir söz var. Deyir hayat yoldaşı. Hayat yoldaşı. Meryem sen bugün Allah koysa siz bu yolda yoldaş olacaksınız. Yoldaş yani bir uzun ömür yolu var ve o yolu keseceksiniz. Ben bir şeyi demeyi özüme borç bilirim. Bunu defelerle demekten de yorulmuram. Bilirsiniz bir millet kimi, ülke kimi, her cihetten tap devlet kimi saklayan en birinci institut, aile institutu. Aile institutu. O institut bizim en esas institutumuzdu. Ve ona göre de aile bizim her şeyin köküdür. Bütün milletin, devletin, ülkenin köküdür. Biraz bizde bu institutta balaca çatlar emele gelip. Ve ben bunu ne de görürüm? Çokları bunu iqtisadiyyatla neyle bağlıyor? Mene de gelir ki tekçe bu değil. Ve ben günahı birincisi deyim ki kişilerde görürüm. Ben size tam samimi o düşüncedeyim. Çünkü mene de gelir ki biraz bizim düşüncemiz zedelenip. Çünkü çoklar neyle, ben bugün deyirəm bunu, bak bugün bir yeni bir aile kurulan gün, senin bugününde deyirəm, çoklar neyle gelir ki, çok aileler dağılır. Yani burada gizli bir şey var ama kişi meclisinde deyirik burada mesela. Aileler gör ne kadar boşanmaları var, ham kişilerdedir, nedir? Elə bilirlər ki, arvadı boşanmakla, arvad arvaddan çıxır. Elə deyil, elə bir şey yoktur. Ne kız kızlıqdan çıxar, ne ananı analıqdan çıxarda bilərsən, ne kızı, ne bacını bacıdan çıxarda bilərsən, ne de öz ömür gün yoldaşımı çıxarda bilmersin, o senin demişti. O kağızda değil axı teyze. Deyir, xoşbaxt ailelerin kəbini göydə kəsir. Ben bugün o göydə kəbini göydə kəsilən xoşbaxt ailelerden birinin biz toyuna gelmişik. Ben sana bir daha deyirəm, sana xoşbaxtlık arzuluyorum. Bir yine özümüzden ağılların sözlerini misal getirmek. Yaxşıdır, hem size deyim, bu eləməlisin, ben bilen. Burada her sözün her mənasını bilenler burada oturma, o statları başkalarından getirir ki, səhvi bizde tutmasınlar.
Deyir ki, bu evliliği elə bir şeydir ki, ailə həyatı. Onun toy gününə qədər şeirlə yazılır, toydan sonrası nəsrlə yazılır. Qayğılar olur, nələr olur. Mən arzu edirəm ki, sənin toydan sonrası da şeirlə yazılsın. Deyir, şeirlərə şəkil çəkirsən, toydan sonrasında da qayğıdan azad ol. Mən inanıram, sən Allah qoysa bir gözəl bir balamızı xoşbaxt elə və inanıram ki, sizin bir-birinizi xoşbaxt eləməyə gücü çatacaq. Biz də xoşbəxtliyin şahid olaq, görək, sevinək. Mən bu günün bir neçə deməli sevinən insanlar gördüm. Bax burada nə qədər, mən biləm burdan daha çoxdur, burada olanlardan da çoxdur. Sən də mənə dedin ki, bir şeir deyim. Deməli bəyin sifarişi var. Mən bəyin sifarişi ilə da bəyin sifarişindən biz ehtiyac edilmək ki, bəyin sifarişi olan şeiri deyəcəm. Amma əvvəl bir bu telefonu şeir deyəndə də bunun səsi gəlsə. Vəziyyət belə, siz amma cibində saxla, bir sonra verir, mən biləm. Bəyin dediyi şeiri deyək. Elədim. Bu şeir deməli hiss şeiridir. Bəy hiss şeirini istədim. Təpədən dırnağa hirs içindəyəm. Dönmüşəm dustağa hirs içindəyəm. Bu hasar içində, bu hirs içində ürəyim özünə yer tapa bilməz. Bir çiçək qoxusu, bir quş səsi də daha ürəyimə yol tapa bilməz. Səptim öz yarama mən öz külümü, adam öz külünə bulanır belə. Dişim parça-parça kəsir dilimi, şeirim hecalara bölünür belə. Mən belə adamam, məndən uzaq gəz. Uzaq gəz xeyrimdən, şərimdən mənim. Qabı qələmim çiçək bitirməz, qızlar çələn görməz şeirimdən mənim. Qaçdım məni sevən gözlərdən daha. Hamının sevgisi gözündə qalsın, eftikən deyiləm sözlərdən daha. Qoy hamı o çölün düzündə qalsın. Sən də daşlamağa özgəsini tap. Məni ömür boyu daşlayan adam, gilası mürəbbə, quzunu kabab, şairi heykəl tək xoşlayan adam. Yox, heykəl umuram yer üzündə. Mənim daş olmağa yoxdur həvəsim, daş olub lap ulu Füzulinin də yanında durmağa yoxdur həvəsim. Mən sənin yanında dururam, sənin, küçənin tinində dilənən qarı. Başından var dövlət yağan ölkənin, bəxtəvər günündə dilənən qarı. Heç kəs sığal çəkməz dumaq saçına, o gümüş telindən öpürəm sənin. Qorxma, pul qoymuram sənin ovcuna, əyilib əlindən öpürəm sənin. Mən bunu bəyin sifarişlə oxudum və mənim bir film var, evlənmək istəyirəm, adı məşhurdur onun, Papaq adına. Mən ora yazdığım şeirlərdən biri evlənmək istəyirəm, filmdə yazılan şeiri bugün oxumamaq günah olar. Mən oradakı bir şeir demək istəyirəm, Papaq şeiri demək istəyirəm. Belə ki, kişi məclisində deyiləsi şeirlərdəndir. Əlinin papağını Vəli qoydu başına, bir qurunun oduna yandı neçə yaşımız. Papaq nədir dedilər, təki məcməylərdə papaq kimi dikəlsin plovumuz, aşımız. Dünya ölüm itimdir, papaqsız baş yetimdir. Papaq nədir, o bizim atamız, qardaşımız. Tələyin qapazından papaq keçsə xirtdəyə, vay o gündən papaq dikət yə başımız. Baş qurbandı papağa, papaq başdan ucadır, diriykən papağımız, öləndə baş daşımız. Atalar üçdən deyib və mən də İsmail balamı dedi ki, bir də sevdiyim şeylərdən biri deyəcəm və bu da sənə təbii. Belə bir gündə mən Allah'a şükür edirəm, belə bir gündür və belə bir günü görmək sən atana, anana və bütün sənə sevənlərə nəsib oldu və mən də şükür şeyini deyəcəm. Şükür hər ötən axşama, hər gələn sabaha şükür.
Şükür çiğnimde başıma, başımda papağa şükür. Kapım döylür diyesen, cellat mısan, əcəl misən, hər kimsənsə xoş gəlmsən, hər gələn qonağa şükür. Buyur, boynumu baltala, geçsən də torpaq altına, yenə də lənət şeytana, yenə də Allaha şükür, yenə də Allaha şükür.